Məhəmməd İbrahimin yataq yerindən bıçağın çıxmasının şahidliyini elədilər. Amma o bıçağın ona məxsus olmasını onlar da birmənalı hətta bildirmədilər və onu bildirə də bilməzlər. Yəni, biz hesab edirik ki, toplanmış sübutlar verilmiş iddiamı təsdiq eləmir. Ona görə də əvvəlki mövqeyimizdə də qalacaq. Sadəcə ehtimallardır da belə deyək. Ehtimaldır, əlbəttə ehtimaldır. İstintak indi onu yəqin hesab eləyir. Biz müdafiə tərəfi hesab eləyirik ki, sübut yoxdur. O bıçağın ona təsdiq, məxsus olması barədə sübutlar yoxdur və hətta o halları inkar eləyən sübutlar da var. İşdə məhkəmə daktiloskopik ekspertizan rəyi var. Orada Məhəmməd İbrahimin əl barmaq izləri yoxdur. Ümumiyyətlə, heç kimin yoxdur. Amma Məhəmməd İbrahimin də əl barmaq izlərini ekspert müəyyən eləyə bilməyibdi. Bəs verdiyiniz rəsadətlərimiz qismən təmin olunubdur. Hal şahidləri dindiriləcək növbəti məhkəmə iclasında.